Quba və Şabran rayonları arasındakı bələdiyyə fonduna aid torpaqlarda yanğın qeydə alınıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyindən bildirilib ki, yanğın meşə fondu ərazisində qeydə alınıb. Rayonun Zərqaba İnzibati Ərazi Dairəsində başlayan yanğını söndürmək üçün Əraziyyə Fövqəladə Hallar Nazirliyinin Quba yanğından mühafizə xidmətinin texnikaları və canlı qüvvəsi cəlb olunub. Yanğın təxminən 10 hektara yaxın ərazini əhatə edir. Şabran və Quba rayonu sərhədindəki ərazidə baş verən yanğının meşə fonduna aidiyyəti yoxdur. Lakin buna baxmayaraq, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları da əraziyə cəlb edilib. Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri ilə birgə yanğının söndürülməsi və digər ərazilərə keçməsinin qarşısını almağa çalışırlar. Qeyd edək ki, Zərqaba İnzibati Ərazi Dairəsində ötən və anlıqlı yanğın hadisəsi baş verib.